Respublika Perinatal Mərkəzində 6 körpənin ölümünə səbəb olan yanğın hadisəsilə bağlı ibtidai istintaq başa çatıb. Məlumata görə iş üzrə toplanmış materiallar yaxın günlərdə baxılması üçün məhkəməyə göndəriləcək. Baş vermiş hadisəyə görə prokurorluq tərəfindən mərkəzin rəhbəri Mehriban Abbasquliyeva, anesteziologiya reanimasiya və intensiv terapiya şöbəsinin müdürü Hamlet Mustafayev və dəstək xidmətləri şöbəsinin müdürü Elnur Əhmədli cinayət məsuliyyətinə cəlb ediliblər. 8 ay davam edən istintaq zamanı Hamlet Mustafayev və Elnur Əhmədliyə Cinayət Məcəlləsinin 225.3-cü, Mehriban Abbasquliyevaya isə həmin məcəllənin 314.3-cü maddəsi ilə ittiham elan olunub. Xatırladaq ki, hadisə bu ilin yanvarında baş verib.